Tanınmış müğənni İbrahim Borçalının faciəvi şəkildə dünyasını dəyişən oğlu Rəhimin ölümündən 40 gün keçdi. Biqaz xəbər verir ki, müğənni bununla bağlı sosial media hesabında yeni paylaşım edib. O, Rəhimin yer aldığı görüntüləri paylaşaraq, "Oğlum, 40 gün elə gəldi getdi ki, elə bil 4 saatdır. Amma sənin həyatda olmadığına inana bilmirəm. Elə bilirəm, Türkiyədəsən, gələcəksən, gözləyirəm." sözlərini yazıb. Onun paylaşımı marağa səbəb olub. Hər kəs İbrahimə səbir diləyib. Allah rəhmət eləsin.